Salam, Kanal 3-ün efirində xəbərləri izləyirsiniz. Əvvəlcə qısa xəbər başlıqları ilə tanış olaq. Şəhid ailələri yenidən aksiya keçirdi. 114 şəhidin vərəsəsinə ödəniş edildi. Avropa Məhkəməsi Əvəz Zeynalının şikayətini araşdırmağa başlayıb. Azərbaycanın İsveç, Norveç və Finlandiyadakı səfiri geri çağırıldı. Cahangir Hacıyev həyat yoldaşına görə narahatdır. Paşinyanın rəqibi bəlli oldu. Bugün şəhid ailələri yenidən aksiya keçiriblər. Bu dəfə aksiyanın ünvanı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin qarşısı olub. Bir qrup aksiyacı Nazir Sahil Babayevlə görüşsə də, görünür bu görüş onları qani etməyib ki, onlar prezident aparatının qarşısına geliblər. Aksiya zamanı jurnalistlərin peşə fəaliyyətlərini yerinə yetirmələrinə maneçilik törədilib. Şəhidlərin haqqı yeyilməz! Şəhidlərin haqqı yeyilməz! Şəhidlərin haqqı yeyilməz! Bugün şəhid ailələri yenidən aksiya keçiriblər. Bu dəfə aksiyanın ünvanı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin qarşısı olub. Onları Nazirliyin mətbuat xidmətinin rəhbəri Fazil Talıbov qarşılayıb və onlardan bir qrupunu nazirin qəbuluna dəvət edib. Fazil Talıbov bu mətbuat konferansı deyil deyərək media nümayəndələrini içəri buraxmayıb və Kanal 13-ün əməkdaşı ilə mübahisə edib. Mətbuatı siz tanımırsınız? Mətbuatı tanımırsınız siz? Kanal 13-ü niyə tanımırsınız? Niyə tanımırsınız? Niyə buraxmırsınız bizi içəri? Yox, bir dəqiqə, niyə buraxmırsınız bizi? Media niyə buraxılmır? Media niyə buraxılmır? Siz müsqaydanda məsələrdə müsabi götürərsiniz. Bizə niyə tanımırsınız? Mətbuatın pres konferensi dəvət onlarda gələrsiniz. Mətbuata niyə açıqlama verirsiniz? Mətbuata niyə açıqlama verirsiniz? Kanal 13, özünüzü təqdim edin. Binanın mühafizə xidməti tərəfindən də media nümayəndələrinin peşə fəaliyyətinin yerinə yetirilməsinə maneçilik törədilib. Bir qrup aksiya iştirakçılarını qəbul edən Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev onlara bir dəfəlik ödəmələrin verilməsi ilə bağlı qanunvericilikdən irəli gələn proseduru izah edib və araşdırmaların davam etdiyini bildirib. Alınan cavab aksiya iştirakçılarını qani etmədiyi üçün onlar prezident aparatının qarşısına gediblər. Prezident administrasiyasında onları heç kim qəbul etməyib. Etirazçılar aksiyalarının davam etdirəcəyini bildiriblər. Mövzunu davam etdirək. Bugündən şəhid hərbi qulluqçularının vərəsələrinə bir dəfəlik ödənişlərin verilməsinə başlanılıb. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin İctimaiyyətlə Əlaqədar Şöbəsinin müdiri Fazil Talıbov bildirib. Fazil Talıbov qeyd edib ki, bugün 114 şəhid hərbi qulluqçunun 146 vərəsəsinin bank hesabına artıq ödəmə olunub. Bugündən şəhid hərbi qulluqçularının vərəsələrinə bir dəfəlik ödənişlərin verilməsinə başlanılıb. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Fazil Talıbov bildirib. Fazil Talıbov qeyd edib ki, bugün 114 şəhid hərbi qulluqçusunun 146 vərəsəsinin bank hesabına artıq ödəmə olunub. Vəsait gün ərzində hesablara oturacaq. Prezident İlham Əliyev Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda həlak olmuş, ölmüş və hərbi əməliyyatlarla əlaqədar xəbərsiz itkin düşdüyünə görə ölmüş elan edilmiş hərbi qulluqçuların ailə üzvlərinin sosial müdafiəsinin yaxşılaşdırılması ilə bağlı əlavə tədbirlər haqqında fərman imzalayıb. Fərmana görə 1997-ci il avqustun 2-sinə dək Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda həlak olmuş, ölmüş və hərbi əməliyyatlarla əlaqədar xəbərsiz itkin düşdüyünə görə ölmüş elan edilmiş hərbi qulluqçuların hər birinin vərəsəsinə 11 min manat məbləğində bir dəfəlik ödəmə həyata keçiriləcək. Avropa İnsan Hüquqları Məhkəməsi Xural qəzetinin baş redaktoru Əvəz Zeynalı və onun vəkili olmuş Elçin Sadıqovun şikayətini araşdırmağa başlayıb. Bu barədə məhkəmə məlumat yayıb. Məlumata görə, şikayətdə Avropa Konvensiyasının 8-ci şəxsi həyatın toxunulmazlıq maddəsinin pozulduğu iddia edilir.
Avropa İnsan Hüquqları Məhkəməsi Xural qəzetinin baş redaktoru Əvəz Zeynalı və onun vəkili olmuş Elçin Sadıqovun şikayətini araşdırmağa başlayıb. Bu barədə məhkəmə məlumat yayıb. Məlumata görə şikayətdə Avropa Konvensiyasının 8-ci maddəsinin pozulduğu iddia edilir. Ərizəçilər Avropa İnsan Hüquqları Məhkəməsinə şikayətlərində vurğulayıblar ki, Əvəz Zeynalı həbsdə olarkən onun vəkili ilə konfidensial söhbət etmək hüququ pozulub. Şikayətdə vəkilin axtarışa məruz qaldığı, müdafiə etdiyi şəxs ilə görüşdəki qeydlərini həbsxana nəzarətçilərinin götürdüyü iddia olunur. Xural qəzetinin baş redaktoru olan Əvəz Zeynalı 2011-ci ilin sonlarında Milli Məclisin keçmiş deputatı Gülər Əhmədovanın şikayəti əsasında həbs olunub. 2013-cü ildə 9 il azadlıqdan mərhum edilib. Hədə qorxu gəlməklə külli miqdarda rüşvət almaq, daha sonra isə məhkəmə qərarlarını icra etməmək və vergidən yayınmaqda ittiham olunan baş redaktor 2014-cü ilin dekabrında prezidentin imzaladığı əfv sərəncamı ilə azadlığa buraxılıb. Araşdırılan şikayət həmin dövrdə baş verənlərlə əlaqədardır. Deməli, bu bizim məlumatımızda Avropa Məhkəməsinin ikinci ya da üçüncü kommunikasiyasıdır. Çünki əsas işim bu həbslə bağlı, axtarışla bağlı, götürməklə bağlıdır. Onun kommunikasiyası başlayıb. Bu iş də Elçin Sadıqovla bir yerdə verdiyimiz işdir. Elçin Sadıqov mənim vəkilimdir. O, Bakı İstintaq Təcrizxanasına gələndə onu yoxlamışdılar, qeyri-qanuni olaraq, vəkili yoxlama olmazaq. Və ona görə də biz o zaman Bakı İstintaq Təcrizxanasını məhkəmə verdik. Yadımdadır, çox da məşəqqətli oldu, çünki həm İstintaq Təcrizxanası sistemində olan məhkəmə vermək, həm də digərlərin. Amma biz israrla məhkəməyə verdik və indi o məhkəmənin Pakistan təcrizxanasına qarşı o məhkəmənin Avropa belə deyək, mərhələsi başlayır və məncə bu çox maraqlı bir iş olacaq və əgər Avropa Məhkəməsinin burada qərarı olacaqsa, onun Azərbaycan penitensiar xidmətinə çox böyük xeyir olacaq, çünki biz vəkil otaqlarının dinlənildiyinə, hətta bəzi məhkəm otaqlarının təhsillənildiyi şəxslərin otaqların dinlənildiyinə və otaqlara dinləmə qurulları quraşdırıldığına əmin idik. Yəni, mən onu müşahidələrimdən də keçirmişdim. O kameralar var, o heç istintaq təcrizxanasında. Amma vəkil otaqlarının dinlənilməsi məsələsi çox ciddi məsələdir və biz bu məsələdə məncə, əgər Avropa Məhkəməsi qərar versə, Azərbaycan penitensiar xidmətində əsasən çox ciddi dəyişikliklər olacaq. Avropa İnsan Hüquqları Məhkəməsi şikayətlə bağlı Azərbaycan hökumətinə suallar göndərib, ancaq bu suallara nə cavab verildiyi hələlik bəlli deyil. Avropa İnsan Hüquqları Məhkəməsinin məlumatına görə bu il Azərbaycanla bağlı araşdırılan şikayətlərin sayında artım var. Məhkəmə təkcə bu ilin sentyabr-oktyabr aylarında Azərbaycandan göndərilmiş 66 şikayəti araşdırmağa başlayıb. İlin əvvəlindən araşdırılmasına başlanan şikayətlərin sayı isə 160-dan çoxdur. Azərbaycanın İsveç, Norveç və Finlandiyadakı səfiri geri çağırılıb. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, Adiş Sakitoğlu Məmmədovun Azərbaycan Respublikasının İsveç Krallığında, eyni zamanda Norveç Krallığında və Finlandiya Respublikasında fövqəladə və səlahiyyətli səfiri vəzifəsindən geri çağırılması haqqında sərəncam imzalayıb. Xatırladaq ki, noyabrın 10-da Norveç hökuməti Azərbaycandakı səfirliyinin bağlanması barədə qərar qəbul edib. Bu barədə Norveç Xarici İşlər Nazirliyi məlumat yayıb. Azərbaycan Beynəlxalq Bankının həbsdə olan sabiq sədri Cahangir Hacıyev həyat yoldaşı Zamirə Hacıyevaya görə narahatdır. Bu barədə Cahangir Hacıyevin vəkili Aqil Layıcov məlumat verib. Vəkil Cahangir Hacıyevin səhhətində də problemlərin olduğunu bildirib. Vəkil Aqil Layıcov müvəkkili Beynəlxalq Bankın sabiq sədri Cahangir Hacıyev ilə görüşüb. Bu haqda Aqil Layıcov özü məlumat verib. Aqil Layıcov Cahangir Hacıyevin həyat yoldaşı Zamirə Hacıyeva ilə bağlı proseslərdən xəbərdar olduğunu bildirib. Sitat. Sonuncu dəfə ötən həftə görüşmüşük. Cahangir bəy medianı izləyir, bütün xəbərləri oxuyur. Qeyd edim ki, mediada gedən bəzi məsələlər heç bir hüquqi əsasa söykənmir. Bəziləri Cahangir Hacıyevin həyat yoldaşı Zamirə Hacıyeva ilə bağlı prosesin təfərrüatını bilmədən məlumatı tirajlamaqda davam edir. Əslində, izah edilməmiş gəlirlər cinayət məsuliyyəti yaratmır. Bu, sadəcə administrativ araşdırmadır. Yəni, araşdırma nəticəsində şəxsə hər hansı cəza verilə bilməz, yaxud o, əmlakdan məhrumiyyətə məruz qala bilməz.
hüquq müdafiəçisi Cahangir Hacıyevin səhhətində müəyyən problemlər olduğunu da vurğulayıb. Qeyd edək ki, Cahangir Hacıyev 2016-cı ildə sədri olduğu Azərbaycan Beynəlxalq Bankında külli miqdarda mənimsəmədə ittiham edilərək həbs olunub. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə 15 il müddətinə azadlıqdan məhrum edilib. Onun apellyasiya şikayəti təmin edilməyib. Sabiq bankir ittihamları qəbul etmədiyini, qondarma olduğunu bəyan edib. Ermənistan Respublikası Partiyası dekabrın 9-unda keçiriləcək parlament seçkilərində iştirak barədə qərar qəbul edib. Partiya seçkilərə Ermənistanın sabiq müdafiə naziri Vigen Sarkisyanın namizədliyi ilə gedəcək. O, Respublikası Partiyasının sədrinin birinci müavini seçilib. Vigen Sarkisyanın sözlərinə görə tam siyahı 14 noyabrda dərc olunacaq. Ermənistan Respublikası Partiyası dekabrın 9-unda keçiriləcək parlament seçkilərində iştirak barədə qərar qəbul edib. Partiya seçkilərə Ermənistanın sabiq müdafiə naziri Vigen Sarkisyanın namizədliyi ilə gedəcək. O, Respublikası Partiyasının sədrinin birinci müavini seçilib. Vigen Sarkisyanın sözlərinə görə tam siyahı 14 noyabrda dərc olacaq. Ancaq artıq məlumdur ki, siyahıda keçmiş prezident və partiyanın hazırki sədri Serj Sarkisyan, keçmiş baş nazir Karin Karapetyanın adları olmayacaq. Bugünə çatdıracaqlarımız bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.